deyir ki 200 manat getir stolun üstünde koy, sen bir saatte suyunu çeker. Ben de deyirəm, mənim 200 manat imkanım yoxdur. Mən ailəmi uşağımı 30 qəpiklə dolandırdım. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Sizlərin hər birinizdən videonu bəyənib və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkdiyimiz ağrı acı içində yaşayan ailənin problemini istimailəşdirmiş olursunuz. Və təbii ki, istimailəşəndə həmin ailəyə diqqət olur. Yenə eyni problem, yenə eyni şikayət. Və növbəti dəfə biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və yerli rəhbərliyin göstərdiyi laqeyddən, ailəyə göstərdiyi laqeyddən danışacaq. Video çəkilən zaman sosial şəbəkələrdə və saytlarda məlumat yayıldı ki, Əmək və Əhalinin Sosial Müdafiəsi sabiq naziri Səlim Müslümov həbs olunub. Bir anlıq özüm-özümdən düşündüm və içdən gəldi. Çünki bax, Səlim Müslümov da, mən bunu dəfələrlə vərsədə işləyəndə demişdim, çox Allahsız idi, çox imansız idi. Məhz belə ailələrə diqqət göstərmədiyindən, məhz bugün yeri yenidən həbsxan oldu. Bəlkə də Sahil Babayev fəaliyyətində düzəliş eləsə, bəlkə də xalqa xidmət eləsə, Müslümov kimi, Sələfi Müslümov kimi həyat yaşamaz. Bəlkə də. Görək, zaman göstərəcək. Bugünkü ailəmiz 35 yaşlı İsmailov Bəhmən, 34 yaşlı, elə mi? 31 yaşlı İsmailov Bəhməndir. Bəhrəmdir. Gördüyünüz bax bu belə bir bax belə bir şəraitdə evdə yaşayır. 2 körpə övladı var. Gələcəyin iki əsgəri. Yoldaşı xəstədir. Kəlbəcər rayonunda məcburi köçkündür. Bəs Kəlbəcərdən o vaxta çıxan zaman başı, qulağı yanmışdır. Əlləri bax bu vəziyyətə düşmüşdür. Amma ona baxmayaraq, dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət eləsə də ona ünvanlı sosial yardım təyin edilmir. Çox Allahsızdır cənab Sahil Babayev. Çox. İnanıram ki, nə zamansa cəzasını alacaqdır. Danış görək indi, özüm 1993-cü ildə 1-ci Qarabağ müharibəsində, yəni başım yanıbdır, xəstə adamam, sosialımı düzəltdirə bilmirəm, evim, eşiyim yoxdur, gələcəyim bu iki dənə əsgərini böyüdürəm. Bu, böyük oğlum düzdür, deyirəm, bu əməliyyat olmasıdır, qrijası var, köməkdarlığım yoxdur. Amma xayiş eləyəm, mənə köməkdarlıq eləyəsiniz. Kömək gələn əlinizi əsir gəlməyin. Ümidim Allaha, yerdə sizə, prezidentimizdən xayiş eləyəm, mənə... Bəs necə dolansa, nə işləyirsə? Kutu yığıb satıram, zibil qutularından yığıb, yollardan kutu yığıram, dəmir yığıram, şunur qırığım. Heyl qablıqları zadır. Bəli, heyl qabı, bizon qabı, belə şeylə yox. O nə qədər bir kilo yığanda, nə qədər olur? 100 dənəsi heç bir kilo eləmir. 100 dənəsi bir kilo eləmir. Bəs bir kilo necə satsan? Bir kilosunu 30 qəpiyə verirəm, onda uşağımı eləmir. Çörək buluşunu. Yoldaşın da xəstədir. Bəli, yoldaşım da xəstədir, özüm də xəstəyəm, uşağım da... Sosial yardımın bağlı müraciət elədin mi? Bəli, neçə dəfəmlərlə müraciət eləmişəm. Heç bir köməkdarlıq göstərmələr eləmədi. Düzələyəcək deyil. Sənət toplu vermişdin mi? Bəli, bəli, hamısını da vermişəm. İmtina gəlir. İmtina gəlir. 2017-dən indiyənə kimi mən sosialımı düzəltdirə bilmirəm. İki dənə gördüyünüz kimi, bu daxalda yaşayıram, vagonda yaşayıram. Məhbur düşmənlər tərəfindən vurulub qəlpələr, dağıdılıbdır. Hə, qəlpələr də vardır burada. Bəli, bəli, defaltdakı qəlpələri də buradadır. Sizin evinizə düşüb. Bəli, bəli, düşüb. Bax, daxmana düşüb, evinə yox, daxmana. Daxmaya, daxala. Bax, bu daxala iki dənə Azərbaycan gələcək əsgərini mən böyüdürəm burada. Belə şəraitdə yaşamaq olar mı? Amma suyumu çəkmirlər. Neçə dəfə müraciət eləmişəm. Qaz yoxdur. Qaz da ki, yoxdur. Odun keçindən istifadə edirik. Neçə dəfəmlərlə müraciət eləmişəm. Gedirəm Namiq müəllim mavini Azərsuyun müdürü, deyir ki, 200 manat getir stolun üstündə qoy, sən bir saatda suyunu çəkək. Mən də deyirəm, mənim 200 manat imkanım yoxdur, mən ailəmi uşağımı 30 qəpiklə dolandırdım. Daxalda yaşayıram, Azərbaycan ki, dənə gələcək əsgərini böyüdürəm. Gedirəm o qonşudan, bu qonşudan su gətirirəm, üzümü tuturam, xayiş eləyirəm, gətirirəm, bir qap su gətirirəm, uşağıma çay suyu qoyuram. Mənim şəraitim budur, mənim gördüyünüz kimi yaşacağım əzək budur. Sizdən xayiş eləyirəm, mənə köməkdarıq eləyəm. Sosialdan, evlə bağlı, bir dənə daxalım olsun, bir etikili ev tikisinlər, mənə prezidentimizdən xayiş eləyirəm. Mənə bir dənə köməkdarıq eləsin, Azərbaycan ki, ən azından sosial yardımı düzəltsinlər, balalarınız qalmasın. Sosial yardımı düzəltsinlər, prezidentimizdən xayiş eləyirəm. Birinci sosial yardım, ikinci növbədə... Axı, o prezidentə ad iş deyil, onu nazir əll eləməlidir. Cənab prezident o qədər işi, gücü filanı... Keçin ayət, ata, bizim evimizə işimiz niyə yoxdur ki, nobilləri kimi? Mən o uşağa nə cavab verim?
Mən əzəl gündən demişəm, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri çox böyük bir özbaşınalıq edərək biz kompüterlə göndərin, imtina da kompüterlə versin, nə bilim, biz şəffaflıq üçün kompüter, şəffaflıq budur mu? Ha? Bu adam nə eləsin? Şəffaflıq üçün yaratdığın o vetması bu vətəndaş tərəfindən sosial alsın. Niyə almamalıdır? Səbəb nədir? Kimin dədəsinin puludur ki, o onu buna verməsin? Cənab Prezident deyir, ölkədə regionlar inkişaf eləsin, əhalinin sosial rifahı yaxşılaşdırılsın, yoxsulluq aradan qaldırılsın. 3 ildir nazir təyin olmuşsan, nə vətəndaş belə qalmalıdır? Nə 3 ildir o sənin yaratdığını, şəffaf yaratdığın sosial yardımdan alınmamalıdır? Səbəb nədir? İnanıram ki, aidiyyatlı dövlət orqanları, inanıram ki, Azərbaycan dəyərli oğulları məhz bu qardaşa öz dəstəyini göstərəcəkdir. Təşəkkür edirəm.